Deməli birinci xəbərlər olmalıdır. Ha. Görsədün? Xəbərlər. Nə? Xəbərlər. Xəbərlər olmalıdır. Görsədün? Xəbərlər. Baxın. Şık. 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 Salam, efirlər, xəbərlər. Müdafiə Nazirliyindən aldığımız məlumata görə, dünən səhər saat 6 radələrində erməni bağbanları bizim sərhədyanı bostanlarımıza hücum etmişlər. Xoşbəxtlikdən bitki yoxdur. Dünən Bakı-Quba trasında dövlət yol polisi əməkdaşları saniyədə 30 metr sürətlə hərəkət edən şimal-qərb küləyini saxlamışdılar. İsrafil, sənin başın xarabdır. Bu nə xəbərlərdir, la? Bu nə xəbərlərdir? Matik mənim, xəbərlərdə hələ surda pirivot da var. Hələ, görsədün. Hə, uşaqlar. Surda pirivot. Nə? Surda pirivot. O nədir, la? Ala, bunun dediklərini lal dilində əllə, qolla başa salırsan. Davay, davay. Gəl, gəl, gəl. Gəl bura görürüm, ala, patmadı, itirəmə məni. Ey, gəl bura. Sən danışırsan, sən də göstərirsən. Dur burada. So, Matik mənim. Surda pirivot olacaq indi, diqqətlə baxın. Nə deyin? Hala o, şor biznesdir, ondan bir şey. Dünən müğənnilər Nura, Aygün Kazımova və Topbuş bacı Röyə gilə gəlmişdilər. Röya. Qonaqlar arasında Fidel Castro, Şaxta Baba, Usama Bin Laden və Rəqsanə var idi. Və sonda idman haqqında. Sonuncu qış olimpiya oyunlarında Rusiya idmançıları 6 qızıl medal, Almanya idmançıları 8 qızıl medal, Azərbaycan idmançıları heç bir medal qazana bilməmişdilər. İsrafil, hə? Sənin başın xarab olub. Ala, bura!